Yeni ilə əlaqədar uçuş edənlərin sayının artacağı bəlli məsələdir. Elə bu ərəfədə baş verəcək sıxlığın qarşısını almaq üçün hava limanında yenilik edilib. Davamlı tədbir ediləcək sistem. Uçuş öncəsi rəsmiləşdirmə prosesini sadələşdirəcək, növbələri azaldacaq. Talon verirdilər bizə. Sonra növbədə gözləyirdik, sıramız çatırdı, talonu təqdim edirdi. İndi amma QR kodla avtomatik bunu qoyuruq, elə keçirir. İndi daha rahatdır. Gəlirdik bura havalimanına, məcbur biz oturacaq talonları almalıydık. Çox gözləyirdik, bəli, saatlarla demək olar ki, məcbur 3 saat, 4 saat tez gəlməliydik. Artıq gözləməyə ehtiyac qalmayacaq. Yeni tətbiq edilən səyahət sənədlərinin avtorizasiya sistemi vasitəsilə sərnişinlər minik talonlarını özləri skan etməklə uçuş öncəsi təhlükəsizlik baxışına daxil ola biləcəklər. Daha öncə bir şəxs tərəfindən sərnişinlər skan onların minik talonları skan edilərək yoxlanılırdısa, bu da müəyyən sıxlığa gətirib çıxardırdı, xüsusilə də pik mövsümdə. Hazırda isə bu artıq səyahət sənədlərinin avtorizasiyası sistemi, yəni CIDAS sistemi tərəfindən yoxlanılır. Bu da öz növbəsində əlbəttə ki, sərnişinlərin rahatlığını təmin edir və səmərəliliyi təmin edərək uçuş öncəsi rəsmiləşdirmə prosesini daha rahatlaşdırır və havalimanının ötürmə qabiliyyətini artırmağa kömək olur. Həmçinin yeni tətbiq olunan sistem ekoloji davamlılığı yaxşılaşdırmağa dəstək olaraq sərnişinləri kağız mini talonlarından istifadə etmək zərurətindən azad edəcək. Səbinə Həsənova, Feyruz Rasimoğlu, Südabə Sabirqızı, ARB xəbər.